Hər kəsə salam, kanalıma və yeni videoma xoş gəlmişsiniz. Videonu sizə təşəkkür etməklə başlamaq istəyirəm. Bundan öncə paylaşdığım səsli bloguma çox gözəl reaksiyalar bildirdiniz, çox səmimi yanaşmalarınız oldu və məni çox sevindirdi. Buna görə çox təşəkkür edirəm sizə. Videonu səsli montaj edib paylaşanda düşünürdüm, mənfi rəylər alacağım. Buna görə çox narahat idim, amma əksi oldu. Çox gözəl qarşılandı sizlər tərəfindən, çox gözəl yorumlar yazmışdı. Sərbini oxuduqca ürəyim açılırdı həqiqətən. Məni həvəsdən salmadığınız üçün, dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. İnanın qızlar, o vlogu səsli çəkən, səs yazanda düşünürdüm ki, paylaşanda əgər tək bir dənə belə olsa, mənfi rəy gəlsə, siləcəm və bir daha səsli vlog paylaşmayacam. Amma inanın ki, heç bir dənə belə olsun, mənfi rəy görmədim, mənfi yorum yazan yox idi. Buna görə bir daha təşəkkür edirəm hər birinizə. Allah razı olsun sizdən. Dəstəyinizə görə minnətdaram qızlar. Dəstək demişkən, qızlar 5000 abunə olmağına az qalıb. İzləyib də abunə olmayan qızlar var, xanımlar var. Onlardan da istəyim. Abunə olsa çox sevinərəm. Çox sevindirmiş olarsınız məni. Və hər kəsdən hər videonu izlədikcə like edib, bir də yorum yazmanızı xahiş edirəm. Bu mənə böyük bir köməyiniz olmuş olacaq. Çünki nə qədər çox yorum, nə qədər çox bəyənmə olarsa, YouTube bu videonu önə çıxarır da. Elə bir ki, yorum çox olduqca, like çox olduqca video görür ki, aktivlik var və önə çıxardır. Bir sözlə dəstəyinizə ehtiyacım var qızlar. Dəstəyinizi gözləyirəm. İnanıram ki, dəstəyinizi çox görməyəsiniz mənə. Öncədən hər birinizə təşəkkür edirəm. İndi də keçək vlogumuza qızlar. Deməli, bugünkü menyumuzda buğlamadır. Bu gördüyünüz saxsı qabda güvəc deyilir, nə deyilir bilmirəm. Saxsı qab deyirəm, üçün saxsı qabda pişirəcəm bunu. Bu saxsı qabı da mənə qaynanan verib, sağ olsun. O vaxtdan səvə-səvə, çoxdan verib, o vaxtdan səvə-səvə işlədirəm. Mən çox bunda buğlama və yarpaq dolması edirəm. İnanın, o qədər dadlı olur ki, bunda bişən kimi. Hətta buğlamanı normada uşaqlar sevmir. Amma bunda bişirəndə çox belə ləzzətlə yerlər, xoşları gəlir. Düzü bunu elə qazanda bişirmək istəyirdim, buğlama kimi, sous kimi. Amma fikirləşdim ki, uşaqlar yeməyəcək. Soyducunu da açdım ki, nə bişirim deyə. Baxdım ki, türklər demiş, tam tıxır, boşalıb, ərzaqlar demək olar bitib. Buzluğu da açanda baxdım ki, bir sousluq, bir pişirimlik ət qalıb. Məcburən dedim, qoy güvəcdə pişirim ki, uşaqlar güvəcdə pişəndə yiyir. Bunu da biş hazırlayıb ocağın üstünə qoyandan sonra getməliyik yoldaşımdan marketə, alış-verişə. Çünki ərzaqlar tükənib. Deməli, qızlar, düzdür görürsünüz, yenə də izah da eləyim. Altdan bir qat soğan yığdım. Üstündən əti, yenə də üstdən bir qat soğan, biber və pomidor dilimləyib yığıram. Sonra bura duz qatmıram. Duzu elə bir ki, sonda qatıram. Çünki bilirsiniz də, əti bərkidir deyə. Sonra orada nə qatdım? Dəfnə yarpağı qatdım. Dəfnə yarpağı demişkən, bunu shorts bölməsində paylaşanda bir izləyici xanım yazmışdı ki, özü də belə necə yazmışdı deyim sizə, biri var irad kimi, yəni ego ilə yazmışdı da ki, buğlamaya dəfnə yarpağı qatılmır. Mən də bu cavab vermək istəyirəm əmən xanım əgər izləyirsə. Xanım, yəni orada əlavə olaraq bir dənə dəfnə yarpağıdır, bir də sudur.
artıq da deyil, demək olmaz ki, artıqdır. Çünki belə deyək, əgər məsəl üçün yarpaq dolması məsələn bişiririk, yarpaq dolmasına quyruq qatmırıqsa, demək deyir ki, o yarpaq dolması deyil. Və yaxud həmçinin də bu buğlamaya, əgər orada dəfnə yarpağı qatmışıqsa, buğlamalıqdan çıxmır ki, yenə də buğlama olaraq qalır. Ağız dadları müxtəlifdir. Bizə də belə, yəni, ağız dadımıza belə uyur deyə belə bişirirəm. Çox dadlı da alınır. Həqiqətən çox ləzzət də alınır. Hətta sizə deyim ki, o dəfnə yarpağı tamam bir dad qatır, gözəl dad qatır. Burada da görürsünüz, yumru istiyot qatıram. Hələ bir cür bişirir. Son nəticədə buğlamadı da. Burada da deyirdi ki, bunu da görmüşdü, deyirdi ki, su da qatılmır. Suydakı bilirəm qatılmır buğlamalıya, onu razıyam sizinlə. Amma ki, necə deyirlər, sulu xoşlayırıq da, ona görə biraz su əlavə elədim ki, suyu çəkildikdə heç olmayıb dibində biraz su qalsın. Ona görə su əlavə eləyirəm. Və belə dəmirin üstünə qoyub, bamxodda 3-4 saat qoydum bişməyə. Ət çox yağlı olmadığı üçün sonradan belə quyruqda əlavə elədim ki, çox da quru çıxmasın yemək. Yeməyimi hazırlayıb qoydum üstünə bişməyə. Ardınca qabları yudum, sonra hazırlaşıb yoldaşımla getdik marketə. Alış-verişi gəldik yaxınlıqda, bizə yaxınlıqda yerləşən Araz marketdən eləməyə. Hər dəfə yəni, fərqli yəni, market seçimi etmirik, fərqli yerlərdən edirik alış-verişi. Rahat da olur, al market da olur. Bizə evimizə daha yaxın olan Oba market var, oradan da edirik. Düzə ən çox xoşladığım market rahat marketdir, çünki həqiqətən yəni, genişdir. Çeşid bolluğu var olduğuna görə adətən oradan eləyirik. Amma orada da biraz qiymətlər fərqlidir. Digər marketlərə baxanda biraz bahçılıqdır. Araz marketdə çox saylı indirimlər var idi. Dedik, bu dəfə bura gəlir marketdən edək alış-verişimizi. Mərcan varsa mərcan götürür. Bəlkə başqa yerdədir mərcan, ola bilməz olması. Yox, o mərcandan yox, qırmızı. Qırmızı kağızlı mərcan. Burada var ya, harası başqa yerə qoyublar, Yusuf ay. Папа может тушить эндерма. Сардилка дейл оху? Иверияда дейсен, а? Да, немецкий, бұндан бұл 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 Pistiki. Buket. Arzar çay buket. Geçen gün olur da. Don. Götürek de. Bir kuret kadar yapsın. Thank you.
marketdən alış-verişimizi edib çıxdıq, sonra yollandıq, ət dükanından ət məhsulları aldıq, daha sonra oradan da meyvə-tərəvəz dükanına girib evdə ehtiyac olan tərəvəzləri də aldıq. Hansı ki bitmişdi, bəziləri var idi, bəzilərində bəziləri az qalmışdı. Getdik, əlavələr aldıq, gəldik evə. İndi gedim market alış-verişi sizinlə birlikdə etmişdim, elə yerləşdirmə, ərzaq yerləşdirməni də sizinlə birlikdə eləyim. Paketləri boşaldıb, indi yerləşdirəcəm hərəsini öz yerinə. Bəzən vlog anlayışı olmayan insanlar var ki, heç baxırsan, heç vaxt yazmayıb, heç vaxt, məsəl üçün, nəsə fikir bildirməyib, gəlib yazırlar yorumlarda ki, alış-veriş edəndə çəkirsiniz, nə bilim, yerləşdirəndə çəkirsiniz. Elə insanlara demək istəyirəm ki, bu vlogdur, yəni baxmaq üçün, izləmək üçün həvəsləndir motivasiya videolarıdır. Yəni, vlog dediyin, yəni günlük rutin, gündəlik baş verənləri, məsəl üçün, nə oldu, nara getdin, nə bişirdin, nə yedin, bunları çəkib paylaşmaq deməkdir. Yəni, belə kontentləri, necə deyimlər, zövqə görədir, kimin ürək istəyir, baxsın, istəməyən baxmasın, yan keçsin. Məcbur deyilsən, yəni elə insanlara demək istəyirəm, məcbur deyilsiniz baxmağa ki, gəlib burada da mənfi rəy bildirəsiniz. Düzdür, mən elə insanların fikrini önəmsəmirəm, yazdıqlarını önəmsəmirəm, bəzən silirəm, bəzən də bloklayıram. Amma yəni heç cavab da vermirəm düzü, çünki pis çıxmasın. Yəni o mənim, belə deyək, tənqid də deyil, təhqir edirsə, mən o demək ki, öz səviyyəsini qorumayan bir insandır. Mən də onun özümü, onun səviyyəsini salmaq istəmirəm və yola verirəm, gedir. Yola verirəm, yəni göndərirəm birbaşa bloka. Və elə çox da ciddi yanaşmıram, yəni özümü əsəbləşdirmirəm elə insanlara görə. Çünki elə insanlar qəlbi qara, necə deyim, pis niyyət insanlar olur. Həmişə çalışırlar, öz mənfi enerjisini kimlərəsə ötürsünlər. Ona görə elə insanlara görə dəymir keyfini pozmağa, əsəbləşməyə. Sadəcə elə onları önəmsəməmək, cavab verməmək onlara elə təhqir cavabı kimi bir şeydir. Amma elə izləyicilər var ki, yəni blog anlayışı olan izləyicilər var ki, hər dəfə təkrar-təkrar istəyirlər, deyirəm, bəzən deyirəm ki, bezdirirəm sizə, məsələn, alış-veriş videolarımla, deyirlər ki, yox, bizə xoşdur, çəkin, paylaşın, baxmaq maraqlıdır. Ona görə də hər dəfə belə alış-verişdə, əsas da, məsəl üçün, belə ərzaq yerləşdirmə videoları daha çox sevilir. Ona görə də çalışıram hər dəfə çəkim, paylaşım sizinlə də. Hətta çoxdan deyim sizə hələ kanalımı bir il falan belə onlarda açmışdım. Bir dəfə sorğu keçirdim ki, hansı daha variantlar qoymuşdum. Daha doğrusu sorğu keçirtmişdim ki, hansı videoları izləmək, blogları izləmək daha çox xoşlayırsınız. Orada, məsəl üçün, variant qoymuşdum ki, alış-veriş, biş-düş, sonra nə, təmizlik, bir də nə idisə yadımdan çıxıb. Hə, gəzinti vlogları. Ən çox səs toplayan o alış-veriş videosu oldu. Ona görə də 90, demək olar 90% elə alış-veriş variantını seçmişdi. Ona görə çalışıram çox vaxt elə alış-veriş falan olanda çəkim sizinlə paylaşım. Mən belə doğrudan da baxdıqca baxıram ki, digər videolardan, digər vloglardan daha çox sevilir və daha çox baxılır. Yəni, statistika onu görsədir.
İndi siz də deyin, qızlar düzdür, sorğunu çoxdan etmişəm. İndi təkrar bir də soruşum. Hansı tərzdə videoları daha çox sevirsiniz? Zəhmət olmasa yorumlarda yazardınız. Sizinlə söhbətləşərək də demək olar, yerləşdirmə işini də bitirdim. İndi çay dolduruyorum. Bu dəfə nədənsə Azər çay aldıq. Düzdür, pis çay deyil. Amma ağız dadımıza uyğun gələn Berqa çayıdır. Fikir vermişsə həmişə Berqa alırıq. Heç uşaqlar da bəyənmədi nədənsə onu. Bu bitsin. Yəqin ki, day təkrar yenə də Berqa alırıq. Çünki çay, kofidə belə bir şeylər, elə bir şeydir ki, yəni tez-tez gündəli istifadə olunan, gün ərzində dəfələrcə içilən bir şeydir. Ona görə adam istəyir, tam ürəyincə olan, ağız dadına uyğun olan olanını alsın. Son iş olaraq da ətləri aldığımız ət məhsullarında hamısını doğradım, paketlərə yerləşdirdim, qoydum buzluğa. Amma çəkiliş etmədim, çünki video çox uzun olacaqdı deyə, ancaq belə tam üçə paketlənən vaxtında kameranı işə saldım. Bu dəfə ancaq belə doğrayıb, paketləyib qoydum buzluğa. Adətən həmişə yarım fabrikatlar falan vaxtım olanda, həvəsim olanda yarım fabrikatlar da hazırlayıb qoyuram. Nəsə, bu dəqiqə həvəsim yox idi, elə belə doğrayıb yığdım buzluğa. Ümumiyyətcə, bilmirəm, sizdə də olur qızlar yoxsa yox. Bəzən elə olur, belə yüksək enerjili oluram, iş görmə həvəsim yüksək olur. Bəzən də heç həvəsim olmur. Demək olar, gördüyüm işlər, yəni iş görürəm, sadəcə olaraq gördüyüm işləri çox həvəssiz görürəm. Bilməm, siz hamıdan olur belə hallar, yoxsa tək məndən olur. Baxırsan ki, elə də bir güclü bir iş görməmişəm, nəyisə bir ağır bir iş görməmişəm ki, yorğun olum. Amma elə bir ki, sanki üzərimdə bir yorğunluq var, bir ağırlıq var. Elə hiss oluram, yəni düzdür, hər gün olmur, hərdən olur belə bir hallar. Yəqin ki, hava ilə əlaqəlidir. Başqa nədən olsun ki? Artıq 3 saatdan çox keçib, yeməyimiz də hazır olub demək olar. Tam həlim pişib. Burada duz əlavə edirəm, amma nədənsə kadra düşməyib. Yəni, duz əlavə edib, haradasa yenə bir 15-20 dəqiqə pişdikdən sonra yeməyi ocaqdan götürürəm. Artıq axşam olub, axşam yeməyin saatı yaxınlaşıb, yoldaşımla ikimiz yedik axşam yeməyini, çünki uşaqlar işdə idilər. Yeriniz məlum, inan, qızlar o qədər dadlı çıxmışdı ki, yemək. Yoldaşım o qədər təriflədi ki, deyir, hətta sosu bundan sonra ancaq belə bişir, çünki belə, həqiqətən də çox dadlı idi. Aşırı dadlı idi. Uşaqlar da sonra gəlib yedikdən sonra çox təriflədilər, çox bəyəndilər.
göz haqqınızı halal edin, əzizlərim. Belə çox gözəl həm dadı, həm görüntüsü alındı yeməyin. Elə videonu burada da sonlandırıram. Baxan gözləriniz var olsun. Növbəti videoda görüşmək diləyilə. Sağ olun, özünüzdən müğayət olun. Hələlik.